Salam əziz 5-cilər, 5-ci sinif riyaziyyat dərsindən izahlara davam edirik. Mövzumuz qarşıq ədədlərin toplanması. Biraz belə deyək də, məxrəcləri bərabər olan qarşıq ədədlərin toplanması. Daha sonra əlbəttə növbəti dərslərdə biz artıq məxrəcləri müxtəlif olanları da keçək. Orada qarşıq ədədlər olar, amma onları da nəyin yərik? Məxrəcləri bərabərləşdirib hesablayarıq onsuz da. Nəysə, biz bugünkü dərsimiz haqqında danışıq. Bugünkü dərsimiz qarşıq ədədlərin toplanması. Yəni ki, həm tam hissəsi var, həm kəsir hissəsi var. Bu cür ədədlər necə adlanır? Qarşıq ədədlər adlanmış olur. Qarşıq ədədlərin toplanması zamanı nə edirik? Biz qarşıq ədədləri toplayarkən ilk öncə ədədlərin tam hissələri ayrıca toplanır. Kəsir hissələri də ayrıca toplanıb yazıldıqdan sonra sonda tam olan kəsir hissə bir dəfəlik cəmə əlavə edilmiş olur. Məsələn, biraz nümunə göstərək, sizin kitabınızda da verib, yazır ki, 1 tam 4-də 1, üstə gəl 2 tam 4-də 1, bərabərdir. Birinci, bunu deyim ki, 1 tam 4-də 1 bu demək ki, 1 tam üstə gəl 4-də 1-dir. Yəni, bunu bu şəkildə qəbul etməyimiz lazımdır. Və ikincisi də, yəni 2 tam 4-də 1-də 2 üstə gəl 4-də 1 kimi yazıla bilər. Yəni bunlar əslində 2 üstə gəl 4-də 1-dir. 2 tam var, bir də üstə gəl 4-də 1 var. Biz də bilirik ki, toplananların yeri dəyişilsə cəm dəyişilmir. Onda 1 ilə 2-ni ayrıca hesabladıq. Daha sonra yəni tam hissələri, kəsir hissələri də ayrıca hesabladıq. 1-in üstünə 2 gələndə nə seçəcək? 3 yazdıq tam hissəyə 3. Daha sonra sürəti kəsir hissəni toplayanda məxrəc olduğu kimi qalır. 4-ü saxladıq. 1 ilə 1-i topladıq. Elə də 2 bunda yazdıq. Nəyə? Kəsir hissəyi yazmış olduq. Əla. Super. Bəzən hesabladıqda əlbəttə sürət məxrəcdən böyük olacaq. Yəni düzgün olmayan kəsir olacaq o kəsir hissəsi. Bax onu da izləyərsiniz qarşıda necə yerinə yetirdiyimizi gəlib ora çatanda söyləmiş olarıq. Keçək çalışmalara. İlk çalışma bir də yazır ki, cəmi nümunəyə uyğun modelləşdirin. Modelləşdirməyimizi istəyir bizdən. Nümunədə yazıb 2 tam 6-da 2, üstə gəl 1 tam 6-da 3. Bu da bərabər 3 tam, yəni bunları cəmləyib 2 ilə 1-in cəmi 3. Sonra da 6 məxrəc olduğu kimi 2 ilə 3-ü toplayıb, bu da 3 tam 6-da 5. Və bunu burada olduğu kimi 3 dənə Yəni, 2 dənə tam hissədir. Yəni, hər biri 6 bərabər hissəyə bölünüb. Digərinin, yəni, digər tamdan ikisi rəngli hissələrinin ikisi, yəni, ikisi tam olaraq rəngləyib. Biri də 6 hissədən ikisi rənglənmiş olub. Yəni, bu şəkildə, göstərildiyi şəkildə yazmış olaraq. Əla, birinci nümunə ilə işimiz yoxdur, yazıb. İndi biz zaten ikincisini yazanda göstərmiş olaraq. Deyir ki, 4-də 1 yazırıq bura. 4-də 1 üstə gəl 2 tam 4-də 1 bərabərdir. Birincinin tamı yoxdur, yəni elə 2 tam olduğu kimi qalacaq. Kəsir xətti ayırdıq. 4 məxrəz bir yerdə 1 üstə gəl 1, yəni sürətləri topladı. Bu da bərabərdir. 2 tam 4-də 2 olmuş oldu. Əla. Yazdıq, bitdi bundan da. İndi gəl bunu göstərmiş olarıq. Əlbəttə, mən burada xırda çəkirəm ki, birincisi 4 bərabər hissəyə bölünür. Əla. Çox gözəl. Bundan neçəsi rənglənir? Rəngli hissəni də bir dənəsi rənglənib. Bu bir dənəsini rəngləyirik 4-dən 1-i. Bu birinci kəsri yazdıq indi tam olaraq rəngləyə bilməsəydi. Üstə gəl 2 dənə tam var. Məndə yerləşməyəcək. Yəni digər tərəfdə yazaram. Bir dənə də əlbəttə ki tamamı deyil digər. Deməli bu tamların tamamı rənglənəcək. Digərində bir hissəsi rənglənib. Rəngləyirik burada. Bunu tamamı rənglədik. 2 dənə. Bunu da tamamı rənglədik. Çıxırıq biraz qırağa. Nəysə. Bundan da bir dənəsini rəngləyək. Fərqi yoxdur. Hansını rəngləyirik. Burada bir dənəsini rənglədik. Bunları toplayırıq. Bərabərdir.
Burada da beraber yazırıq. Neçə olacaq? Yenə də 2 tam. 4-də 2 olmuş olacaq. Yenə də 2 dənə tam olacaq. Bir dənə tamdan da 2 dənə hissə. Yəni ki, burada bir dənə hissə vardı. Bu da bura gəldi. Ümumilikdə bu diqqətli olaq. Rəngləyirik. Bunun tamamı elə bir ki, rəngləndi. Bunun da tamamı rəngləndi. Bundan artıq bir hissə, burada bir hissə vardı, bir hissə də buradan gəldi. Oldu nə? İki hissəsi rəylənmiş oldu. Üçüncüsünü siz yazarsınız. Yəni, çox sadədir əslində. Mən elə gəlir ki, çətinliyiniz də olmayacaq. Burada 8 hissəyə bölünməlidir. Zat biraz, belə deyək də, məndə bu modelləşdirmə yerləşmədiyinə görə yazmıram. Dəftərinizdə rahat şəkildə yaza bilərsiniz. Mən elə gəlir ki, birincisinə baxdısa heç bir çətinlik olmayacaq. 2-də yazır. Cəmi tapın. Misallardan birinin həllini modellə təqdim edin. Birinin həllini, hər hansı birinin həllini yuxarıda verilmiş modellə təqdim edə bilərik. Yəni burada necə bir model verilibsə, onun kimi təqdim etmiş olarıq. Tamam, onu yazmış olaram. Birincisini də yazır. Birincisini elə yazaq o cür. Yazır ki, 2 tam 3-də 2 tam 3-də 1. Nəyə görə dedik? Tamam, 2 tam 3-də 1. Üstə gəl, 1 tam 3-də 1 bərabərdir. 2 ilə 1-in cəmi eləyəcək 3. Məxrəc olduğu kimi qalır. 1 ilə 1-in cəmi də 2 yazılıb bura. 3 tam 3-də 2. Tamam, gəlin indi bunu modellə təqdim edək. Birincisi elə olsun. Deməli, 3 bərabər hissəyə bölmüş olarıq. Bu 1. Bu 2. Bu da olsun 3. Hər birini 3 hissəyə böldük. Bundan 2 dənə tam olarıq rənglənib. Tamını rəngləyirik. Üçüncüsündən isə 1 dənəsi rəngləndi. Çünki burada 3-də 1-i. Digərinin 3-də 1-i. Üstə gəl, yazırıq burada, üstə gəl, 2 dənə hissə çəkəyərik, 3 bərabər hissəyə bölünən. Və bundan 1 dənəsi tam rənglənib, bunu da bölmədim, tamam, böləkdə 1, 2, 1, 2. Bir dənəsində isə bir dənəsi rənglənib. Bu bir dənəni də burada rənglənmiş olduq. Və bərabər neçə dənə tam rənglənmiş oldu? 1, 2, 2 dənə burada vardı. Burada da bir dənə, 3 dənə tam. 1, 2, 3 dənə tam. Dördüncüsündən isə tam deyə bunları dördüncüsündən isə bir dənə burada rəng vardı, bir dənə də buradan, bax bunu da burada rənglənmiş olan 2 dənəsi bundan rənglənmiş oldu, 3-dən 2-si, digərləri isə tam rənglənib. Bunu yəni bu cür modellə təqdim etmiş olduq. Davam edək. Digərləri əslində ehtiyac yoxdur modellə yazmağa, sadəcə hesablama aparırıq. Deyirik ki, ikincisində yazır 2 tam 6-da 1. Üstə gəl, 2 tam 6-da 3 bərabərdir. Tamları topluyuruq. 2 üstə 2 gələrik, gecək 4. 6 məxrəc olduğu kimi qalar. Sürətdə 1 üstə 3 gələrik, gecək neçə 4. 4 tam 6-da 4. Digərinə baxırıq. 3-üncüsünə baxırıq. Yazır ki, 1 tam 8-də 3. Üstə gəl, 3 tam 8-də 3. Bərabər tamları topu. 1-in üstündə 3 gələrik 4. 8 məxrəz olduğu kimi 3-ün üstündə 3 gələndə 6. 4 tam 6-da. 4 tam 8-də 6. Sonuncusunu da özünüz yazarsınız. Buranı silək, keçək növbəti. Çalışma 3-ə. Nə yazır 3-də?
Yazır ki, xalq çalğı alətləri ansamblı konsert qabağı 3 gün məşq etdi. Ansambl birinci gün 3.6-da 1 saat, ikinci gün 4.6-da 2 saat, üçüncü gün isə 6.6-da 1 saat məşq etdi. Xalq çalğı alətləri ansamblı 3 gündə cəmi neçə saat məşq etdi? Deməli, birinci, ikinci və üçüncü gün. 3 gün məşq etmiş olub. Birinci gün nə qədər? 3.6-da 1. İkinci gün 4.6-da 2. Və üçüncü gün 6.6-da 1 saat məşq edir. Və bizdən soruşur ki, cəmi neçə saat məşq etmişdir? Cəmi deyirsə, deməli, nəyini yerik? Toplayarıq və deyirik ki, 3.6-da 1 üstəgəl 4.6-da 2 üstəgəl 6.6-da 1. Bu da bərabərdir. Tamları toplasaq 3 üstəgəl 4 üstəgəl 6 eləyəcək 13 tam. Saat 6-da yəni məxrəz olduğu kimi 1 üstəgəl 2 eləyəcək 3 üstəgəl 1 eləyəcək 4. 13 tam 6-da 4 saat məşq etmiş oldu. Cavab da yazar ki 13 tam 6-da 4 saat. Əlbəttə bunu tam saatla göstərə bilərik. Bunu bizdən istəmir. Yəni neçə dəqiqə, dəqiqəyə də çevirə bilərik ki. Bu da 13 saat 40 dəqiqə etmiş olacaq. Amma bizdən bunu istəmədiyinə görə saxlayırıq ki, cəmi neçə saat məşq etdi. Tamam. 4-də yazır ki, Səlim Əhmədgilin evinə qədər 5.2 kilometr. Sonra isə Əhmədlə birlikdə Həsəngilin evinə qədər daha 1.5 kilometr yol getdi. Səlim cəmi nə qədər yol getdi? Səlim Əhmədgilə qədər getdiyi yol nə qədərdi? 5 bərabər isə 1, 2, 3, 4, 5 bərabər isə bölək. Yəni 1 kilometrin 5-dən 2 hissəsini getmiş olub. İhtiyac yoxdur heç sıxım çəkməyə. 5-də 2 kilometr gedib. Bundan sonra üzərinə gələrik. 1.5-də 1 kilometrdə Həsənlə birlikdə gedib, Əhmədlə birlikdə Həsəngilə gedib 1.5-də 1. Cəmi nə qədər getmişdir? 1 tam var. 5 məxrəz olduğu kimi qalacaq. 2 ilə 1-in cəmi də 3. 1.5-də 3 kilometr etmiş olacaq. Səlim cəmi nə qədər yol getmiş oldu? Bu da bərabərdir. Əslində bizdən yəni bunu kilometrə çevirinə cəmi nə qədər yol getdi? 1 kilometr bir də 5-də 3 kilometrdə nə qədər edəcək? Əlbəttə ki, mini 3-ə bölüb 5-ə bölüb 3-ə vurarıq ki bu da 600 metr etmiş olacaq. Əgər bu cür bizdən istəmiş olsa. Cəmi nə qədər yol getdi? 1 kilometr 600 metr yol getmiş olacaq. Davam edək növbəti. Səlim cəmi nə qədər yol getdi? Əlbəttə bizdən çevirməyimizi istəmir. 1 kilometr 600 metr kimi də yaza bilərik. 5-də nə yazır? Yazır ki, Məlahət xanım hazırladığı salata 2.8-də 3 kiloqram pomidor, 1.8-də 1 kiloqram kök, 4.8-də 4 kiloqram badımcan əlavə etdi. Məlahət xanım salata nə qədər tərəvəz əlavə etdi? Hesablayırıq. Pomidor 2.8-də 3 yazırıq. 2.8-də 3 üstəgəl. Bu oldu pomidor. 1.8-də 1 kök. Üstəgəl 1.8-də 1 kök. Bir də üstə gəl 4.8-də 4-də nədir? Badımcan. Bərabərdir. Buradan da bərabər yazırıq. Tamları toplayırıq. 2 üstə gəl 1 üstə gəl 4 eləyəcək 7 tam. Məxrəclərə baxırıq. 8-də olduğu kimi qalır. Sürətləri top 3 üstə gəl 1 üstə gəl 4 eləyəcək neçə? 8. Aha.
7 tam 8'də 8. 8'də 8 nəyə bərabərdir? 1'e bərabər olduğuna görə bu da bərabərdir. O 1 tam, yəni 7 üstə gəl, o 1'i də gəlsək bərabərdə nə edəcək? 8 kilogram tərəvəz əlavə etmiş oldu. Davam edir. Nümunəni araşdırın və hesablayın deyir. Biz də hesablayacaq necə lazımdır. Nümunəni araşdırın və hesablayın deyir. 3 üstə gəl 2 tam 4-də 3 bərabərdir. 3 üstə gəl 2 üstə gəl 4-də 3 bərabərdir. 5 üstə gəl 4-də 3 bərabərdir. 5 tam 4-də 3. Necə lazımsa biz də o cür yazmış olarıq. Yazır ki, yəni yuxarını silək. Qələmin rəngində dəyişək burada. Birincisini yazıb ikincisini yazırıq. İkincisi. Yazır 5 üstə gəl 4 tam 8-də 5 bərabərdir. Yazırıq ki 5 üstə gəl 4 üstə gəl 8-də 5. Bu da bərabərdir. Buradan davamını yazıram ki 5 üstə gəl 4 deyəcək 9 üstə gəl 8-də 5 bərabərdir 9 tam 8-də 5. Növbəti. Üçüncüsünü yazırıq. Yazıb 6 tam 5-də 2 üstə gəl 9 bərabərdir. Yazırıq 6 tam hissələri toplayarıq. Yəni ilk öncə belə də yaza bilərik də. 9-u əvvələ toplananların yeri dəyişsə cəm dəyişməyə 9 üstə gəl 6 üstə gəl 5-də 2 bərabərdir. 9-un üstünə 6 gəlsək eləyəcək neçə? 15 üstə gəl 5-də 2. Bu da bərabərdir 15 tam 5-də 2. Və sonuncusunu yazırıq. Yazıb ki 18-də nə? 7-də 18. 7-də 18 üstə gəl 3 bərabərdir. İlk öncə bunu tam isə 18-i nə edərik? 7-yə bölsək 2 dəfə 2 tam 7-də 4 etmiş olacaq. Üstə gələrik 3. Aha, bərabərdir. Bundan sonra artıq bilirik. 2 üstə gəl, ya da 3 üstə gəl. 3-ü qabağa verək ki, niyə belə? Fərq etməz. 3 üstə gəl 2 üstə gəl 7 də 4 bərabərdir. 2 üstə gəl 3 üstə gəl 2 yəcə 5 üstə gəl 7 də 4 bu da bərabərdir. 5 tam 7 də 4 etmiş olacaq. Belə davam. 7-ciyə baxırıq. Görək 7-də nə yazır. Yazır ki, birincisində 5-də 1 hissəsi ilə 5-də 2 hissəsinin cəmi 18 olan ədəd hansıdır? İlk öncə 5-də 1 ilə 5-də 2-sini cəmləyərik. Görək bu nəyə bərabərdir? 5-də 1 hissə ilə 5-də 2 hissənin cəmi hansı hissəni verir? Bərabərdir 5-də 3 hissə. Buradan da 5-də 3 hissəsi 18 olan ədəd hansıdır tapmaq istəsək, hissəsinə görə ədədi tapanda hissə göstərilmiş ədədi 18-i kəsrin məxrəcinə bölüb, sürətinə bölüb məxrəcinə vurmaq lazımdır. 18-i 3-ə bölsək 6, 6-nı da 5-ə vursaq neçə eləyəcək? 30. Deməli, hansı ədəddir bu? 5-də 1-i ilə 5-də 2-sinin cəmi 18 olan 30. İkincisi yazır, bir ədədin 4-də 1 hissəsini 2 dəfə azaldıb. Üzərinə 5 gəlsək, 20-nin 4-də 3 hissəsinə bərabər olar. Bu hansı ədəddir? İlk öncə biz 20-nin 4-də 3 hissəsi hansı ədəddir bunu tapaq. Yəni, 20-nin 4-də 3 hissəsinə bərabər olacaq. Yəni, birinci addımı, gəlin bunu yuxarıda üçün silək, qarışıqda olmasın. Müxtəlif yollarla hesablama olar ki, daha sadəsini geridən qayıdırıq. Sonda nə almışıq? 20-nin 4-də 3-ünü almışıq. Görək ki,
20-nin 4-də 3-ü, yəni neçə almışıq biz? 20-nin 4-də 3 hissəsini tapmaq üçün, yəni ədədin hissəsini tapanda ədədi məxrəcə bölüb sürətə vurmaq lazımdır. Bu da bərabər deyiləcək 15. Deməli, biz nə etmişik? 4-də 1 hissəsini 2 dəfə azaldıb, üzərinə 5 gəlsək, 15 olub. Onda 5 gəlməmişdən öncə 15-dən, yəni o 5-i çıxarıq, neçə almışdıq ki, 5 gəldik 10? Deməli, 10 imiş. 10 imiş. Bu 10-u necə aldıq? 2 dəfə azaldıb. 2 dəfə azaltmışıqsa, deməli, 10-u vurarıq 2-yə. Bərabərdə neçə eləyəcək? 20. Deməli, bu ədəd hansıdır? Bunun 4-də 1 hissəsi 20 olan ədəddir. Çünki 4-də 1 hissəsini 2 dəfə azaltmışıq. Deməli, biz 4-də 1-in tapdıq ki, neçədir? 20-dir. Addımları yazarkən nəyi tapdığımızı diqqət eləməliyik. Ya şərtini yazmalıyıq. Məsələn, birinci nəyi tapdıq? 20-nin 4-də 3 hissəsi neçədir? Tapdıq ki, 15-dir. Biz 5 gəlməmişdən öncə neçə almışdıq? Yəni, ədədi 2 dəfə, ədədin 4-də 1 hissəsini 2 dəfə azaldıb neçə almışdıq? 15-dən 5-i çıxırıq, 10. Ədədi 2 dəfə azaltmamışdan öncə, yəni ki, bu ədədin 4-də 1 hissəsi nəyə bərabərdir? Onu da tapdıq ki, onu vurduq 2-yə, elədi 20. 4-də 1 hissəsi 20-dirsə, onda hissəsinə görə ədədi taparkən hissə göstərmiş ədədi 20-ni kəsrin sürətinə 1-ə bölüb məxrəci 4-ə vurmuş oluruq. Bu da bərabərdir. Neçə edəcək? 80 etmiş olacaq. Bu hansı ədəddir? Cavab 80. 8-ə baxırıq. 8-ə yazır ki, Şəhla 296 səhifəli kitabın 8-də 1 hissəsini cümə günü, 8-də 3 hissəsini şənbə günü, qalan səhifələri isə bazar günü oxudu. Şəhla bazar günü kitabın neçə səhifəsini oxudu? Əla. Bax, biz bilirik ki, cümə günü, şənbə günü və bazar günü oxuyub. Özümüz üçün plan qururuq. Cümə daha sonra şənbə günləri yazırıq. Şənbə və bazar. Bazar. Cümə günü 8-də 1-ini oxuyub. Əla. Şənbə günü də 8-də 3-ünü oxuyub. Qalanı nə qaldı? Bax, bunu biz bilirik ki, ümumilikdə bu hissə bunu bu cür yazaq gəlin. Hamısı, yəni bütün kitab 8 hissədən 8-də bütün kitabı göstərir. Yəni bu 296. 8-də 3-ü və 8-də 1-i toplayır. Belə deyək də, bu da bilmirik 8-də neçəsi oldu? 8-də N-i oldu. Bazar günü də N. Bax, bu N nədirsə, bu hissəni də tapsaq bilərik ki, nə qədər olacaq. Deməli, toplayırıq. Deyirik 8-də 1, üstə gəl 8-də 3. Üstə gəl 8-də N. Bərabərdir neçəyə? 8-də 8-ə. Bu N nəyə bərabərdir? N bərabərdir. 1-in üstünə 3 gələndə 4 eləyir. Neçənin üstünə? 4-ün üstünə neçə gələndə 8 eləyəcək? 4-ün üstünə 4 gələndə. Demək, N bərabərdir 4-ə. Deməli, bazar günü nə qədər oxuyub? 8-də bütün kitabın 8-də 4-ünü oxuyub. Əla. 296 səhifəli kitabın 8-də 4-ünü bazar günü oxuyubsa, onda mən neyəyəm? Deyəm ki, 296-nın 8-də 4-ünü 8-ə bölüb, vuraram 4-ə. Bərabərdə neçə eləyəcək? 296-nı 8-ə böləndə eləyəcək 37-mi? 37. 37-ni də 4-ə vurmuş olsam, eləyəcək 148. Məncə 37-ni də 4-ə vursam, eləyəcək 148. Səhv yazmadımsa, məncə səhv yazmadım, çünki 296-nın yarısı 148 eləyir. Deməli, Şəhla bazar günü kitabın neçə səhifəsini oxudu? 148 səhifəsini oxudu. Bu bir. Məlim, bu yolla yazmasa olub. Bunu yazsanız, kimməsə göstərsəniz, səhvdir desə, səhv deyil. Səhv olmayacaq. Amma qəbul etməyənlər ola bilər. Deyirik ki, qəbul etmədi. Az öncə planı yazmışdıq. Planı pozmuruq. Yəni, mən qayıdıram ora. Deyirəm ki, məlum, bu cür yazmayaq. Başqa şəkildə yazırdıq daha öncə. Yəni, o cür yazaq. Deyir ki, bütün səhifələr nə qədədir? 296-dır.
Biz birinci tapmağı ki, bu iki gündə hansı səhifəni oxuyub, qalanını da tapmış olarıq. Yəni ki, 8-də 1 ilə 8-də 3-ü toplayarıq. Bərabərdə neçə eləyəcək? 8-də 4-ünü. Deməli, cümə və şənbə günü bütün kitabın 8-də 4-ünü oxuyub. 8-də 4-ünü oxuyublarsa, onda 296-nın nə qədər oxuduğunu, yəni şənbə və bazar günü nə qədər oxuduğunu taparıq ki, 8-ə bölüb 4-ə vurarıq, bu da bərabərdə yenə də 148 eləyəcək. 148 oldu, indi bazar gününü tapmaq üçün də neyirik? 296-dan çıxarıq 148-i, bərabərdə 148 səhifəsində bazar gününü oxuduğun bu cür də tapa bilərik. Əla. Keçirik növbəti səhifəyə. Əslində bu da onun davamıdır. Ona görə də görək uzun olmadı, 25 dəqiqədir. Yazı ki, qarışıq ədədləri toplayarkən kəsir hissələrinin cəmi düzgün olmayan kəsir olarsa, yəni topladıq, sonda gördük ki, düzgün olmayan kəsir oldu, onun tam hissəsi ayrılaraq tamın üzərinə əlavə edilir. Qalan kəsir hissəsi isə cəmin kəsir hissəsinə yazılır. Az öncə bunu demişdim, yəni sürət məhrəcdən böyük olarsa nə edərik? Burada bir nümunə verib, 2 tam 7-də 3, təkər 1 tam 7-də 6 bərabərdir, 3 tam 7-də 9 eləyir. Bax, bu 9-u, yəni 3-ü ayırırıq bundan, 3 üstə gəl, 9-da 7 nəyə bərabərdir? 1 tam 7-də 2-yə. Bundan sonra 3-ün üstünə 1 gələr, bərabər 4 tam 7-də 2 etmiş olacaq. Əla. Gəlin, indi nümunələr araşdırılıb, bir də 9 cəmi tapın deyir. Burada birincisində yazıb, 2 tam 8-də 3. Üstə gəl, 1 tam 8-də 7 bərabərdir. Neyirik? 2, yəni 1-i toplayarıq, eləcək 3 tam. Qısaca yadırıq da, 8-də 3 ilə 7-nin cəmi də 10 bərabərdir. Bax, buradan ardınca yazırıq, 3 üstə gəl. Bu 10, 8-də 10, yəni 10-u bölərik 8-ə, 1 dəfə bölünəcək 8 məxrəcdə. Qalıq hissədə 2 qalır. Bunu da yazıq sürətə. Bu da bərabərdir. 3 ilə 1-in cəmi 4 tam 8-də 2 cavabını almış olduq. Əla. İkincisini yazırıq. İkincisində yazır ki, rəngini dəyişək. 1 tam 14-də 13. Üstə gəl 14-də 6. Bərabərdir. Yazırıq ki, 1 tam üstə gəl də yaza bilərsiniz. Burada fərqi yoxdur. Bu cür də yaza bilərsiniz. 14-də 13-ün üstə 6 gəlində 19. Mən qısaca yazıram. Burada bir də üstə gəl sürətdə yazıb. Yəni bunlar ehtiyac yoxdur əslində. Bir dəfə cavabı yaza bilərik. Bərabərdir. Bu da 1 tam üstə gəl 14-də 9. 19-u 4-ə bölsək 1 tam 14-də neçə eləyəcək? Qalıq hissə 5 olur, 5-i də bura yazır. Bu da bərabərdir. 2 tam, yəni 1-in üstə 1 gəl 2. 2 tam 14-də 5-ə bərabər olmuş olacaq. Birini də yazaq, yekunlaşdıraq. Sonuncusunu bu dəfə yazırıq. Yazır ki, 1 tam 11-də 7. Üstə gəl 1 tam 11-də 9. Bərabərdir. 1-lə 1-in cəmi 2 tam 11-də 16. Bu da bərabərdir. 2 tam üstə gəl 16-nı 11-ə bölsək 1 tam 11-də 5 etmiş olacaq. Bu da bərabərdir. 3 tam 11-də 5-ə. Düzgün köçürdük. Bəli. 3 tam düpbələm düz. Hesabı yaşayan bəzən rəqəmləri səhv yazıram. Ədədlər də onda səhv alınmış olur. Ona görə də diqqətli olarsınız siz. Ona baxırıq. Onda yazır ki, düzgün olmayan kəsiri toplayın və cəmi qarışıq ədədlə ifadə edin. Nümunə göstərib, ilk öncə olduğu kimi toplayıb, sürəti topladıqdan sonra sonda qarışıq ədədə çevirib. Burada nümunəni də göstərdiyinə görə biz bu nümunəyə uyğun yazmış olarıq. Birincisində yazıb 10 15 nədir? 4-də 15 üstə gəl 4-də 23
bərabərdir. Yəni burada 14 üstəgəl 11, 15 üstəgəl 23 istəsəz yazarsınız. Mən qısaca yazıram. 4-də 15-in üstə 23 gələndə eləyəcək 38. Bu da bərabərdir. 38-i 4-ə bölsək 9 dəfə bölünəcək. Neçə qalıq qalır? Onu yazırıq sürətə. Qalıq 2 qalmış olur. 9-dan 4-də 2. İkincisini yazırıq. Yazır 7-də 19, 7-də 19, üstəcə 7-də 15 bərabərdir. 7-də 19 üstə 15 gəlsək, gələcək 34. Bu da bərabərdir. 34-ü 7-yə bölsək, 4 dəfə bölünəcək, qalacaq 6. 6-da sürət 4 tam, 7-də 6, 70 olacaq. Üçüncünü yazırıq. Birini də yazıq, bəhs edəcəyik. Çünki burada 3 rəqəmlidir. Yazır 5-də 18, üstəcə 5-də 14, üstəcə 5-də 22. Bərabərdir. 5-də neçə eləyəcək? 18 üstə gəl 14. 18-dən 22 eləyəcək 40, 54. Bu da bərabərdir. Buradan yazmış oluruq ki, 54-ü 5-ə bölsək 10 dəfə, 5-də 4-də qalıq qalır, sürəti yazırıq. Olacaq 10 tam, 5-də 4. Bu qədər, keçirik növbəti çalışmaya, tapşırığa. 11-də yazır ki, toplama əməlini yerinə yetirin və müqayisə edin. Burada yaşıl dairələrin yerində müqayisə işarələrini qoymuş olaraq. İlk öncə olduğu kimi yazırıq. Yazır ki, 1 tam 6-da 5. Üstə gəl 2 tam 6-da 4. Digər tərəfdə də 3 tam 6-da 1-dir. Biz birinci tərəfi hesablamalıyıq. Ondan sonra ikinci tərəfi hesablama. Zaten cavab 3 tam 6-da 1-dir. 1 tam, o da 2 tam edir, 3 tam. Neçə? 6-da 9 olacaq ki, bu da bərabərdir. Neçə eləyir? Bu 1 tamın 9-u 6-ya bölsək eləyəcək. Biraz bu tərəfdən yazmış olsaydıq, digər tərəfə keçməsin deyə. Əla. 3 tam, o da 9-u 6-ya böləndə 1 tam 6-da 3 olacaq ki, eləyəcək 4 tam 6-da 3. Bu 4 tamdır, bu da 3 tam. Hansı böyükdür? Əlbəttə ki, birinci tərəf böyük olmuş olacaq. Digərinə baxırıq. Yazır ki, 2 tam 11-də 5. Rəngini dəyişək. 2 tam 11-də 5. Üstəcə 11-də 7. Digər tərəfdə də 3 tam 11-də 4 var. Buranı hesablayırıq. 2 tam üstə gəl və yaxud da yazmasaz da üstə gəl yazmasaz da olar. 11-də 5-dən 7-nin cəmi 12. Bu da bərabərdir. Burada 1 tam, 1 də qalıq 12, 7-də 1 dəfə bölünür. O tamın üzərinə gəlsək 3 tam. 11-də qalıq neçə qalır? 1 qalır. Bunda 3 tam, 11-də 1. Hansı böyükdür? Əlbəttə ki 3 tam, 11-də 4 böyük olacaq. Deməli kiçikdir işarəsini qoymuş oldu. Deyir ki, birinci tərəf kiçikdir ikinci tərəfdən. Sonuncusunu da siz yazmış olarsınız. Mənə elə gəlir ki, bura qədər yetərlidir. 12-də nə yazır? Yazır ki, kəsirlərin sürət və məxrəcini eyni ədədə bölməklə məxrəcləri bərabərləşdirin və cəmi tapın. Əla. Kəsirlərin sürət və məxrəcini eyni ədədə bölməklə məxrəcləri bərabərləşdirib və cəmi tapmış olarıq. Artıq nədir bu? Məxrəcləri müxtəlif olan kəsirlərdir. Deməli, birincisində yazıb diqqətli olaq. 3-də 1 üstəcə 27-də 9 üstəcə 18-də 6 bərabərdir. Buradan yazırıq. Birinci, yəni
böləriksə 27, 9, 6, 18 hər biri neçəyə bölünür? Yəni 27-ni, yəni biz bilirik ki 3 almaq üçün 9-a bölməliyik. Onda yuxarıda 9-a bölmüş olarıq. 18-i neçəyə bölmüş olarıq? 18-i də 3 almaq üçün 6-ya bölərik. Yuxarını da neyəyirik? 6-ya bölmüş olarıq. Deməli birinci tərəf olduğu kimi 3-ü bölmək olmuş ki 3-ü və 3-ü bölmək olarıq 3-ü 3-ə böldük, 1-i bölmək olmaz. Bu artıq belə deyək də tam ixtisar olunmuş kəsirdir. Bunu ixtisar eləyə bilmərik. Biz ixtisar edirik də elə bir şey. Üstə gəl. 27 və 9-u neyniyərik? Hər birini 9-a bölmüş olsaq, buna bərabər bir kəsir alarıq ki, bunun məhrəzi olacaq 3, sürəti olacaq 1. Üstə 1, üstə gəl. Digər kəsri də məhrəzini 3 almaq üçün 18-i neyinəməliyik? 6-ya bölməliyik. 6-ın da 6-ya. Demək, bu da olacaq neçə? Sürəti olacaq 1, məhrəzi də olacaq neçə? 3. Əla. Bərabərdir. 3-də 3 alınmış olacaq ki, bu da bərabərdir neçəyə? 1-ə. Burada indi yazımda digər tərəfə keçin. Yəqin ki, aydın oldu. Növbətinə baxırıq, ikincisinə baxırıq. Bu dəfə rəngini yenə dəyişək. Yazıb ki, 6-da 4. Yazırıq burada 6-da 4. Üstə gəl. 12-də 8. Üstə gəl. 24-də 16. Bərabərdir. Hər birinin məxrəcini 6 eləyə bilərik. Bəli, eləyə bilərik. Necə eləməliyik? Məsələn, birinci, ikinci kəsir, yəni ikinci toplanan kəsiri hər sürət və məxrəcini neynəməliyik? 2-yə bölməliyik. 24-ü də 6 etmək üçün 4-ə bölməli olaraq. Əlbəttə ki, sürəti də 4-ə bölünür. Ona görə də yazırıq bərabərdir. Birinci 6-da 4 olduğu kimi qalır. Üstə gəl. 12-də 8-i sürət və məxrəcini 2-yə bölsək, olacaq 6-da 4. Üstə gəl, digəri də sürət və məxrəcini 4-ə bölmüş olsaq, olacaq yenə də 6-da 4 olmuş olacaq. Və bərabərdir 6-da 4 üstə gəl, 4 üstə gəl, 4 eləyəcək 12. Bu da bərabərdir 2-yə. Növbətinə keçmiş oluruq. Neçə dənədir? Bir dənə qaldı. Bunu da yazaq. Bəlkə də tam olaraq aydın olmamış ola bilər. Yazır ki, 20-də 4 üstə gəl. 35-də 7 üstə gəl. 15-də 3 bərabərdir. Biz istəyirik ki, bunların məxrəcləri necə olsun? Yəni, hər birini 5-ə gətirə bilərik. 20-ni də, 35-i də, 15-i də. Məsələn, birinci 20-ni məxrəcin 5 etmək üçün 4-ə bölməliyik. Sürət də bölünürmü? Bəli, bölünür. Bax, burada diqqət. Sürət də bölünürmü? Bəli, bölünür. İkinci kəsirin məxrəcini 5-ə gətirmək üçün 7-yə bölməliyik. Sürəti də 7-yə bölünürmü? Bəli, bölünür. Üçüncü məxrəcin üçüncü kəsrin məxrəcini 5-ə gətirmək üçün neçə bölməliyik? 3-ə bölməliyik. Sürət də bölünürmü? Bəli, bölünür. Deməli, məxrəcləri neçə eləyəcək? 5-ə eləyəcək. Birinci kəsir olacaq 5-də 1. Çünki 20-ni də 4-ə böldük, 4-ü də. Üstə gəl. 35-də 7. 7-yə bölürük. 5-də 1. Üstə gəl. Sürət və məxrəci neçə? 3-ə bölürük. Bu da necə? 5-də 1. Bərabərdir. Neçə eləyəcək? 5-də 3 olmuş oldu. Bu qədər sadə. Keçiriş növbəti 13-ə. Nəyə görə burada? Tamam. Belə niyə? Tamam. Yaxşı, rəyli xana elə ədəd Elə ən böyük ədədi yazın ki, müqayisə doğru olsun. Əla.
6'da 2 üstə gəl. 6'da neçə? Kiçikdir birdən. Mən burada yəni ən böyük 2'nin üstünə neçə gələndə 6'ya bərabər olsa bu 1'ə bərabər olacaq. Yəni 2'nin üstünə elə bir ədəd gəlməyib ki, 6'dan 1 vahid kiçik olsun. 2'nin üstünə neçə gələndə 6'dan 1 vahid neçə? 5 alınacaq. 3. Deməli burada 3'dür. Sonra yazıb 8'də 3 üstə gəl. 1 tam 8'də neçə? Kiçikdir 2'dən. Bunun 2 olması üçün 3'ün üstünə mən məxrəcləri burada 1 tam var. Bu kəsirlərin də sürət və məxrəcləri bərabər olsa bu da 1 tam olacaq. Bu olacaq 2 tam. Onda 2'yə bərabər. Deməli nə olmalıdır? Kəsir hissələrin sürətlərinin cəmi məxrəcindən 1. Yəni 8'dən 1 vahid az olmalı. Onda 3 üstə neçə gəlin də 8'dən 1 vahid 7 olacaq. 4. Deməli burada 4'dür. 5 olsa artıq düz olmaz. Ən böyüyünü istəyir bizdən yazmağı. 2 tam onda boşxana üstə gəl. 1 tam onda 3 kiçikdir 4'tən. 2 tam bu da 1 tam 3 tam. Digərlərinin deməli sürətlərinin cəmi 10 olarsa bu ümumi cəm 4'ə bərabər olar. Deməli 10 olmamalıdır sürətlərin cəmi. Neçə olmalıdır? 9 olmalıdır. 3-ün üstə neçə gəlin də 9 olacaq. Əlbəttə ki 6. 14'ə baxırıq. Yazır ki, düzbucaqlı şəklində sahənin uzunluğu 8 tam onda 7 metr, eni isə 5 tam onda 4 metrdir. Bu sahənin perimetrini tapın. Perimetrini tapmaq lazımdır. Biz bunun perimetrini taparkən neyinirik? Biz bilirik ki, düzbucaqlının 2 eni, 2 uzunluğu var. Üst üste gəlmiş olan. Yəni 8 tam onda 7 üstə gəl 8 tam onda 7 uzunluqların cəmi 5 tam onda 4 üstə gəl 5 tam onda 4 digər uzun. Ona görə də yazarıq 8 tam 8 məxrəcdə yazdım. 8 tam onda 7 üstə gəl bir daha 8 tam onda 7 üstə gəl 2 dənə də eni var. 5 tam onda 4 üstə gəl 5 tam onda 4. Bərabərdir. Buradan bərabərlik yazaq. Tam hissələri top 8 üstə gəl, 8 üstə gəl, 5 üstə gəl, 5. Neçə eləyəcək? Əlbəttə 26. 26 tam onda məxrəzlər 10'dur. 7 üstə gəl 7. 14 üstə gəl 4 eləyəcək. 18 üstə gəl 4 22. Bu da bərabərdir. 26 üstə gəl. 22-ni 10-a bölsək 2 tam onda 2. Bu da bərabərdir. Eləyəcək 28 tam onda 2 metr. Deməli bu sahənin perimetrini tapdıq ki, nə qədərdir? 28 tam onda 2 metrə bərabər olmuş olsun. Bunu da əlbəttə biz metr və desimetre veya da santimetre ayırmış olsaq santimetre deyir ki 28 metr bunu bu bizden istemir ama deyir ki 10 100 santimetredir eğer bunun da 10'da 2 ise demeli 20 santimetre olmuş olacak veya da desimetrine yazsaydık 2 desimetre yazmış olardık bizden istemir sadece ele bile yazmış olduk. 15'te ne yazır? Yazır ki Rasim ve İlsin'in eyni məbləğdə pulu var idi. Rasim pulunun 25 manatını, Elçin isə 35 manatını xərclədi. İndi Elçinin pulu Rasimin pulunun 5'te 4'ü qədərdir. Əvvəlcə onların hər birinin nə qədər pulu var idi? Biz Rasimin və Elçinin indi nə qədər pulu olduğunu bilsək və üzərinə xərclədikləri pulu da əlavə etsək, əvvəlcə nə qədər pulu olduqlarını tapmış olarıq. Bizim hal-hazırda bildiyimiz nədir? İndi Elçinin pulu Rasimin pulunun 5'te 4, 4'ü qədərdir. Yəni ki, kimlərdən söz gedir? Özümüz üçün qeyd edək. Rasimdən söz gedir və Elçindən. Elçinin pulu Rasimin pulunun 5'te 4'ü qədərdir. Yəni ki, biz Rasimin pulunu 5 bərabər isə 1, 2, 3, 4, 5 bərabər hissəyə bölsək, böldükdə
Üzürü sayın. İlçinin pulu bunun 4 hissəsi qədər olacaq ki, onda biz 1, 2, 3, 4 hissədə ilçin üçün qeyd etmiş olduq. Deməli, 5 bərabər hissə Rasimdə pul var, 4 hissədə kimdə var? Elçində var. Axı, əvvəl bərabəridir bunların pulu. İndi niyə? Rasimdə 5, elçində 4 hissədir. Çünki bunlar eyni miqdarda pul xərcləməyiblər. Rasim 25 manat xərcləyib. Elçin isə 35 manat xərcləyib. Nə qədər çox xərcləyib? Baba, bu çox xərclədiyi pul. Baba, bu bir hissədir. Bu bir hissə pul çox xərcləyib. O bir hissə nə qədərdir? Baba, bu bir hissəni tapmaq üçün neyirik? 35-dən çıxırıq 25-i. Görək, o xərclənən bir hissə nəyə bərabərdir? Ona bərabər olduğunu bildik. Bildik ki, bir hissə 10-dur. Və hal-hazırda mən yuxarıda yazdıqlarımı buradan götürüm, bunu nümunə üçün, izah üçün yazmışdım. Hal-hazırda ilçinin, daha doğrusu, hansıdır bu? Rasim. Rasimin 5 vurulsun 10, bərabərdir 50 manat pulu var. İlçinin isə 4 vurulsun 10, bərabərdir 40 manat pulu var. Bizdən soruşur ki, əvvəlcə onların hər birinin nə qədər pulu vardı? O zaman hər birinin fərqi yoxdur. Biz elçinin xərclədiyi pulun üzərinə 35 gəlsək, onsuz da ikisinin də bərabər pulu olduğunu bilirdik. Məsələn, deyək ki, 40 üstə gəl 35 bərabərdir 75 manat hər birinin pulu var. Fərq etməz. 50 Rasimindir. Bunun 25 də xərcləyib, onun da üzərinə gəlsək, bərabərdir 75 manat hər birinin pulu olduğunu bildik. Hər birinin nə qədər əvvəl pulu vardı? 75 manat. Bu qədər. Tamam. Mən aşağını heç buna fikir vermədim. Bu cür yazıb Elçin, Rasim, əslində niyə buna fikir vermədim? Sanki başqa bir məsələ kimi baxmışdım. Elçin 5, belə deyək də 4. Demək olar ki, eyni şeyi yazıb, biraz fərqli olaraq yazmış olub ki, İlçini yuxarıda, mən aşağıda yazmışam. Rasim, xərclənən pullar nəyə görə? Çünki bu 35 manat xərcləyib, ona görə də bir hissə çox azdır, yəni belə deyə, çox xərcləyib. Nə qədərdir? Əlbəttə, biz neynədik? 35-dən 25-i çıxdıq, tapdıq ki, bu bir hissə nəyə bərabərdir? Ona bərabərdir. Fərq etməz, bu cür də yaza bilərsiniz. Mənim yazdığım kimi də yaza bilərsiniz. İndi sizin üçün uyğun olaraq hansıdırsa, yəni bunu yazsanız yenə də bu yazılan kimi şərt belə deyək də tam hissə modeli qurmuş olsanız nə edərsiz? Sonda yenə də 35-dən 25-i çıxarsınız, bir hissəni taparsınız ki, 10-dur. Və əvvəlcə bu hissələri tapdıqdan sonra üstünə nə edərsiz? Biri 35 gələrsiz, elçinin pulu 25 də gələrsiz, Rasimin pulunu tapmış olarsınız. Əslində, fikir vermədim mən buna, amma burada qeyd olunmuşdu. 16-ya baxırıq. Yazır ki, bəzək üçün alınmış 1 metr uzunluqda lentlər 20 santimetrlik hissələrə kəsildi. A. Hər lent neçə bərabər hissəyə kəsildi? B. Nə bilim, yəni belə deyək də, bir-bir tapa-tapa gedərik, suallara cavab verə biləcədi. 1 metr neçə santimetr? Çünki 20 santimetr hissələrə bölünərsə, 1 metr bərabərdir 100 santimetr. Birinci suala cavab tapmaq üçün nə edirik? 100-ü bölərik 20 santimetr hissələrə. Neçə hissə kəsildi? Hər lent neçə bərabər hissəyə kəsildi? 5 bərabər hissəyə kəsilmiş oldu. İkincisi də B-də yazır. Hər kiçik hissə lent 1 metrlik lentlərin hansı hissəsini təşkil edir? Hansı hissəsini təşkil edir? Belə deyək də, 100 santimetrin 20-si bir hissədir. Bu da bərabərdir 5-də 1-i 70 olacaq.
Bəzədiyi hissəyə 12 parça lent, Fərhad isə 9 parça lent işlətdi. Hər birinin işlətdiyi lent hissəsini qarışıq ədədlə yazın. 12 parça, 1 parçası 20-dir. 12 parça işlənmiş olacaqsa, deyir ki, və yaxud da 1 hissəsi 5-də 1-dirsə, 12 dənə parça nə olacaq? Elə bir ki, 12 dənə 5-də 1 toplamış olarıq ki, və bunu qarışıq ədəd kimi yazsaq, yəni 1 hissə 1-sə 12, 5-də 12 etmiş olacaq. Qarşısında yəni yer yoxdur deyə burdan yazıram. Olacaq 5-də 12. Bu kiminidir? Rəna'nın bəzədiyi parça ayrılan lent. Bunu əgər ki qarışıq ədədlə yazır, 12-ni 5-ə bölərik, eləyəcək 2 tam 5-də 2 metr. Daha sonra Fərhad 9 parça işlədib. 1 parça 5-də 1-dir, 9 parça 5-də 9 olmuş olacaq. Bu da bərabərdir 1 tam 5-də 4 metr etmiş olacaq. Bunu da yazmış olduq, bunu qaldıraq yuxarı. Növbəti D-yə baxırıq, yazır ki, Rəna və Fərhadın birlikdə işlətdikləri lent hissəsini qarışıq ədədlərin toplanması kimi göstərin və hesablayın. Az öncə hesabladığımız nə idi? 5-də 2 tam 5-də 2 ilə 1 tam 5-də 4-ü toplamış olarıq. Topluyuruq. Yazırıq 2 tam 5-də 2 üstəgəl 1 tam 5-də 4 bərabərdir. 2 ilə 1-in cəmi 3 tam. Bu da 5-də 2 ilə 4-ün cəmi də 6. Bu da bərabərdir. 3 tam üstəgəl 6-nı 5-ə bölsək 1 tam 5-də 1 etmiş olacaq. Bu da bərabərdir 4 tam 5-də 1-ə. Yəni 4 tam 5-də 1 metr olmuş olacaq. Bu qədər, bu sonuncu oldu. Yəni bu mövzu üzrə sonuncu tapşırıqdır. Növbəti səhifələrin izahı da gələcək. İzləməyə davam edin. Çox sağ olun. Təşəkkürlər.